Milli Məclisin son iclasına çıxış edən Baş nazir Artur Rəsulzadə bildirib ki, son bir ildə ölkəmizdə işsizlik səviyyəsi 46%-dən 4,8%-ə inib. Maraqlıdır, əyalətlərdə işsizlik səviyyəsi hazırda hansı formadadır? Kanal 13 məsələ ilə bağlı Mingəçevir şəhərinə sorğu keçirib. Baş nazir Artur Rəsulzadə bildirib ki, ölkəmizdə işsizlik səviyyəsi azalıb, 4,16 səviyyəyə inibdir. Buna sizin münasibətinizi bilmək istəyirik sən bir xanım. Valla mənim hal-hazırda ümumiyyətlə işsizlik səviyyəsi haqqında lazım olan məlumatlarım yoxdur. Ona görə mən faktlara söykənmədən heç deyə bilmərəm. Ancaq gördüyüm budur ki, təəssüf edirəm ki, çoxlu gənclərimiz işsizdir. Xüsusən də ali təhsil aldıqdan sonra işsiz olmaları məni çox ağırdır. Yəni, bu ümumi bəladır bütün respublikada. Siz bilirsiniz ki, işsizliyin səviyyəsi aşağıda. Amma Mingəçevirdə müəyyən işlər görülür bu sahədə. Sənaye parkı salınır. Bu, düşünürəm ki, haradasa 5000-6000 işçinin işlə təmin olunmasına kömək olacaq. Haradasa sənaye parkında məndə olan məlumata görə 5-6 ola bilsin də 7 sənaye müəssisəsi tikilir. Bu ilin axırına planda var ki, bu ilin axırına can təhvil verilsin o sənaye parkı. Və düşünürəm ki, ilkin vəziyyətdə, yəni gənclərin orada işlə təmin olunması düşünürəm ki, daha yaxşı effekt verəcək. Gəlin faiz etibarı ilə bunu qiymətləndirməyə, mən öz adımdan deyirəm, tələsmək istəməzdim. Sırf faizə münasibət, amma ümumiyyətlə, iki rəqəmli həddin ən azından iki rəqəmli olduğunu mən düşünürəm. Nəzərə alsaq ki, ölkədə bir neçə bankın bağlanması, bir neçə müəssisələrin bağlanması və ölkədə əsasən fəaliyyət göstərən yalnız dövlət qurumlarında çalışan işlər. Məsələn, mən Mingəçevirdə bilirəm ki, əsasən işləyən əhali dövlət müəssisələrində çalışan əhalidir. Burada qeyri-neft sektorunda, daha doğrusu özəl və belə desək, kiçik və orta sahibkarlıqda qismən nəsə olsa-olsa ola bilər. Yəni, bunu nəzərə alaraq mən deyə bilərəm ki, inandırıcı rəqəm deyil, sözsüz. Amma faizi mən dəqiq deyim ki, tutaq ki, misal üçün 12%-dir, 18%-dir, 20%-dir, olduqca çox aşağı faiz mənə elə gəlir deyilir. Yaxsa Mingəçevirdə məncə işsizliyin sayı çox, işsizlərin sayı çox. Çoxdur. Mən elə fikirləşim. Nə qədər təxmini və necə fikir? Valla, bilirsiniz qardaş, yalan deməyin adı var, gərək bunu sayasan, biləsən da. Amma məncə bir rəqəmli deyil, çox. Bəs sizin fikrinizdə, müəllim? Mənim fikrim budur ki, Mingəçevirdə də həddən artıq işsizlikdir. Mingəçevir yox, Azərbaycanda işsizlikdir. Elə bir iki üç nəfər gedib haradasa bu böyük şirkət yerləri evzat tikdirlər, orada 5-3 nəfər fəhlə işləməklə deyil, gələr bütün millət işləsin. Bax, bir dənə belə bir şey deyim sizə, indi bu prezident də burada açılışını elədi, burada Mingəçevir Texnologiya Park ikiləsidir. 7200 iş yeri olası da, o inşallah əmələ gəlsə, o bizim şəhər üçün böyük şeydir. 7200, demək olar ki, elə bil ki, paçdı burada o bir rəqəmliyə gəlib düşə bilər. Onu özü də qeyd elədi ki, məsələn, bura sənaye şəhəri olub axı. Mingəçevir sənaye şəhəri olub. Burada tekstini, kombinat, Azərkabel, belə bunların hamısı zavodlar olub. İndi hara işləyir ki, 2-3 dənə müəssisə işləyir. Azərbaycan Qresti şəbəkədir, nə bilim məndə, 1-2 dənə balaca müəssisələr işləyir. Amma o işləyəsi olsa, inşallah işə güya düşməlidir. Düşsə, yaxşı olar. İşsizlik səviyyəsi normal səviyyədədir, bir hal-hazırda burada. Yəni, iş yerləri açılır işləmək üçün əhalinin. Ətrafınızda iş və işsizlər faizini götürsək, nisbəti dən deyə bilmərəm. Hörmətli prezidentimiz bu boyda işlər görübdür. Bu boyda quruculuq işlər görübdür. Düzdür, bekarlar da var. Demirəm sırf amma işləyir. Amma şəxsən mən özüm işləyirəm. İşləyənlər də var. Hər ana min şükür. Hər işin əvvəli çətin olur da. Hər şey elə öz başına olmuraq. Bu qədər. Nə deyim vallahi? Mən kitablarım işləyirəm. Hamısı işləyir. Bəli. Həkim, müəllimə, burada incinət yəni, tam işləyirəm. Üç şəhəmə dördə işləyirəm. Üzvüklərlə pensiya alırlar. Belə də. Qonum başında ki, yaxşı yoldaşlarımız var. Ondan sonrasına. Deyil, əla qonşularımız var. Allah canlarını sağ eləsin.
Hadi, hadi, hadi.